Rusiya Federasiyasında Azərbaycan məhsullarından ibarət daha bir ticaret kürşəsinin açılışı oldu. Rusiyadakı ticaret nümayəndəliyimiz tərəfindən Tvoy Dom hipermarketində Azərbaycan nimətləri adlı sayca 3-cü stend fəaliyyətə başladı. Azərbaycan Prezidentinin göstərişi ilə ticaret nümayəndəliyində Azərbaycan Ticaret Evi konsepsiyası işlənib hazırlandı. Azərbaycan nemətləri həmin layihənin əsasını təşkil edir. Bizim layihə 2018-ci ildə Azərbaycanın Payız Sovqatları Festivalı keçirilən zaman başlayıb. 2019-cu ildə isə Moskvada Azərbaycan nemətləri adı altında ilk dükkanımız fəaliyyətə başladı. Həmin il Rusiyanın Yekaterinburg şəhərində Şərab Evi, 2019-cu ilin sonunda isə Xalq Təsərrüfatı Nailiyyətləri sərgi mərkəzindəki Azərbaycan pavilyonunda Azərbaycan adı altında showroom fəaliyyətə başladı. Açılış mərasimində çıxış edən Azərbaycanın Rusiyadakı ticaret nümayəndəsi Ruslan Əliyev bildirdi ki, Moskva şəhərinin sakinləri və qonaqları həm ləzzətli, həm ekoloji təmiz, həm də sərfəli qiymətə satılan Azərbaycan məhsullarına üstünlük verir. Qeyd olundu ki, bu cür layihələr hesabına Rusiyada milli məhsullarımızın satış həcmi 300% artıb. Hipermarketlər şəbəkəsinin reklam şöbəsinin müdiri Məhrəm Əhmədov isə layihənin məqsədinin Azərbaycan məhsullarının Rusiya sakinlərinə daha geniş tanıtdırmaq olduğunu söylədi. Biz sayca üçüncü olan Azərbaycan nemətləri stendini açırıq ki, alıcıları Rusiya vətəndaşlarını Azərbaycan sovqatları ilə tanış edək. Bu qədər məhsul bolluğu içində dünyanın hər yerindən məhsulların olmasına baxmayaraq, Azərbaycan məhsullarının satıldığı stendi fərqləndirmək bizim borcumuzdur. İstədiyimiz isə həm Azərbaycanın adət-ənənələrini, həm də məhsullarımızın tarixi keçmişdən gələn yüksək keyfiyyətini göstərməkdir. Традиции несут с собой вместе с изобилием товаров, несет эти дары. Milli şərablar, konserv məhsulları, qənnadı məmulatları, kənd təsərrüfatı nimətləri, mürəbbə, çay və digər sovqatların satışa çıxarıldığı yeni stendlə tanış olan ekspertlər isə uğurlu təbliğatın rolunu qeyd etdilər. Reklam olunan və nümayiş etdirilən məhsullar ilkin olaraq təbii və dadlı olmalıdır. Təzə qida məhsullarına gəlincə isə əlbəttə onlar dadlı olur. Ənənəvi kənd təsərrüfatının Azərbaycanda inkişafını isə sadəcə alqışlamaq olar. Burada təşkil olunan bu tədbir də çox əhəmiyyətlidir. Bunlar diqqət cəlb edirlər. Məlumat heç zaman çox olmur, həmişə əksi olur və bunu nəzərdə saxlamaq lazımdır. Çünki məlumat çox olanda onu analiz etmək olur, az olanda isə yox. Milli məhsullarla tanış olan alıcılara həm də Azərbaycan musiqisi və rəqsləri ilə tanış olmaq imkanı da yaradıldı. Təqdimatı keçirilən bu stenddə Azərbaycandan 40-a yaxın təşkilatın 150-dən çox məhsulu nümayiş olunur. Satışlar həmçinin onlayn rejimdə də həyata keçirilir. Nəzərinizə çatdıraq ki, bu cür layihənin davam etdirilməsi və Azərbaycan nemətlərinin təqdimatı 2021-ci ildə də Rusiyada davam etdiriləcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.